Vişnovka bir bağlarında dəyərli izləyicilərim, çox sakit, gözəl bir ərazidə 7 sot torpaq sahəsi satışdadır. Gördüyünüz kimi kvadrat həyətdir. Müxtəlif meyvə ağaclarıdır, şam ağaclarıdır, dekorativ, əkilib, səliqəli vəziyyətdə. 7 sotdur ümumilikdə. Onu da qeyd edim ki, qiymət deyilir 56 min manat start olaraq. Sənəd kupça çıxarışdır. Onu deyim ki, gördüyünüz bu həyət ikiyə də bölünüb satıla bilər. 3 sot yarım, 3 sot yarım da bölünüb satıla bilər. Alan şəxs özü də bölüb istifadə edə bilər. Belə bir torpaq sahəsidir. Sənədi çıxarışdır, kupçadır. Qiymət də deyilir 56 min manat. Əlaqə nömrəmiz səhifənin bio hissəsində mövcuddur. Bu və digər bunun kimi torpaq sahələri ilə, bağlarla tanış olmaq istəsəniz, səhifəmizə daxil olub baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.